Deməli bu gün endokrin idarə sistemindən danışacağıq. Endokrin idarəetmə sistemindən danışmaq üçün ilk öncə iki əsas vəz haqqında danışmaq lazımdır. Birinci hipotalamus. Bu genişləndirilmiş şəkildə hipotalamusun böyüdülmüş görünüşüdür. Digər ehtiyacımız olan vəz hipoviz vəzidir. Hipoviz vəzi hipotalamusun altında yerləşir. Gördüyünüz kimi hipotalamus burada ön beyində yerləşir və hipoviz vəzi isə düz onun altında asılıdır. Beynin birizvə olaraq hipotalamus beyindən və periferik sinir sistemindən neyron siqnallarını alır və onları bədənimizin ətraf mühitə hormonal cavabı üçün lazım olan bütün endokrin vəzləri idarə edən hipoviz vəzinə göndərir. Hipoviz vəzinin 2 fərqli hissəsi var. Sizin ön hipoviz vəziniz və arxa hipofiz vəziniz var. Hipotalamus arxa və ön hissələrlə fərqli 2 yolla əlaqə yaradır. O ön hipofiz vəzi ilə İlk olaraq hipofiz portal sistemi yolu ilə əlaqə yaradır. Burada çəkdiyim kimi, hipofiz portal sistemi kapilyar damar sistemidir. Hipotalamusla hipofiz arasındakı qanın axması üçün olan kiçik qan damarlarıdır. Hipotalamus bu kiçik sistemə hormonlar ifraz edir və onlar aşağıya doğru gedərək hipofiz bezini xəbərdar edir. Bu tənzimləyici funksiyaya nümunə ola bilər və ya yerli fəaliyyət siqnalı ola bilər. Hipofiz vəzə nə təsir edən hipotalamus hormonlarına nümunə olaraq gonadotropin relizinq hormonu, yəni GnRH, GnRH ön hipofiz vəznə gedir və orada folikul stimullaşdırıcı hormonun və lüteinləşdirici hormonun ifraz olunmasına təkan verir. Bu hormonlar cinsi orqanlarına doğru hərəkət edəcəklər. Kişilərdə xayallara, qadınlarda isə yumurtalıqlara gedəcək və bu orqanlara öz hormonlarını ifraz etməyə imkan yaradacaq. Hipotalamusun hipofiz vəzini idarə etməsinə dair bir başqa nümunə endokrin vəziləri idarə edən kortikotropin releasing hormonudur. Kortikotropin releasing hormonu ön hipofizdə adrenokortikotrop hormonunun ifraz edilməsinə imkan verir. ACTH böyrək üstü vəzlərinə gedir və böyrək üstü vəzinin öz hormonlarını ifraz etməsinə şərait yaradır. Bundan başqa hipotalamus həmçinin tiroid relezinq hormonu frazidir və TRH aşağı ön hipobizə gedərək hipobizin tiroid stimullaştırıcı hormonunu sintez etməsinə imkan yaradır. Tiroid stimullaştırıcı hormon qalxana bənzər vəzndə inərək onun hormonlarını tiroksin və triyodotironin ifraz etmək üçün təkan verir. Bu səhanın ardə olaq sizin böyümə hormonunu sərbəst buraxan hormonunuz var. Bu hormon hipotalamusun hipobiz vəzinə Onun öz sormonlarını sintez etməsi üçün göndərdiyi siqnaldır. Böyümə hormonu bədəninizin uzun sümüklərinə və böyük əzələlərinə gedərək onların böyüməsində rol oynayır. Sonuncu ama son dərəcə vacib prolaktin ləngidici faktordur. Prolaktin ləngidici faktor bir az fərqlidir. Çünki o davamlı olaraq sintez olunur. O ifraz etməyi dayandırdıqda hipovizbəzi prolaktin ifraz etməsi üçün siqnal alır. Və prolaktin analarda süd istehsalı ilə əlaqəli hormondur. Belə ki, bəzi ön hipoviz hormonları aşağı enərək birbaşa endokrin vəziləri aktivləşdirir. FSH və LH kimi, amma bəziləri də böyümə hormonu və prolaktin kimi birbaşa bədənimizin hissələrinə təsir edir. Belə xatırladıcı bir ifadə var. F L A T P Y B mənə hansının hansı olduğunu xatırladır, çünki FSH LH, ACTH və TSH, yəni FLAT hormonları, bunlar tropik hormonlar adlanır. Digər endokrin vəziləri aktivləşdirən hormonlar tropik hormonlar adlanır. PYB hormonları birbaşa təsir edən hormonlardır. Ora prolaktin və böyümə hormonu daxildir. Y isə endorfinlər üçündür. Mən onun haqqında bu siyahıda danışmadım. Çünki onu ön hipofiz vəzi kimi Başqa bir çox orqanımız kimi ifraz edir. Deməli, E endorfinlər üçündür. PYB birbaşa təsir edən hormonlardır. Onlar bədənin müəyyən hissələrinə birbaşa təsir edirlər. Yəni böyümə hormonu birbaşa sümüyələrə və əzələlərə, prolaktin birbaşa laktata təsir edir. Beləliklə, hipotalamus ön hipofizə hormon sintezi üçün hipofiz portal sistemi və ya kiçik kapilyar qan damarları ilə təsir göstərir. Hipotalamus həmçinin Arxa hipofizlə də əlaqədadır. O, hipofiz sapından aşağı inən sinirləri stimullaşdırmaqla bunu edir. Hipotalamus o sinirlərlə arxa hipofizə siqnallar göndərir və onlar arxa hipofizin bir neçə hormon ifraz etməsinə səbəb olur. Bir şey də qeyd etmək istərdim. Arxa hipofiz bu hormonları sintze edir, amma onlar əslində hipotalamusta yaranır və arxa hipofizdə saxlanılır. Bunlardan AHC və oksitosin əsas 2 hormondur. AHC antidiuretik qovucu hormondur. O, böyrəklərdəki toplama kanallarını su tutmağa təşviq edir. Oksitosin qadınlarda rəhmin sıxılması prosesində iştirak edir. Beləliklə gördüyünüz kimi bədəndəki bir çox endokrin idarəetmə mexanizmi hipotalamus tərəfindən idarə edilən hipovizdən asılıdır. Bu da endokrin sistemlə sinir sistemi arasında körpünü yaradır. Hormonların sayı nə qədər çox olursa olsun, onların məqsədlərini öyrənmək alçatmaz deyil. Bu sadəcə bədənin bir hissəsinin digər hissəni kimyəvi mesajlarla idarə etməsidir.